Qondarma rejimin rəhbəri Arayik Harutunyan bugün Xocavənd rayonunun Sos kəndinə gəlib. O burada Amaras Manastır kompleksində olub. Arayik Harutunyanın səfər etdiyi əraziyə Rusiya sülhməramlıları nəzarət edir. Amaras Manastırı Xocavənd rayonunun Sos kəndi ərazisində yerləşən Xristiyan Manastırıdır. Manastır Qafqaz Albaniyasında erkən Xristiyanlıq dövründən Alban Həvari kilsəsinin ləğv edilməsinə kimi ziyarət edilmiş ən müqəddəs məbədlərdən biri olmaqla, yaxın vaxtlara kimi yerləşdiyi ərazinin həm Xristiyan, həm də müsəlman əhalisi tərəfindən müqəddəs hesab edilmişdir.